Martın 29-da ölkənin vətəndaş cəmiyyəti institutları, media qurumları və siyasi partiya nümayəndələrinin iştirakı ilə Azərbaycan Demokrat Partiyasının qərargahında söz və ifadə azadlığının müdafiəsi ilə bağlı forum keçirildi. Forumu açan Azadlıq qəzetinin redaktoru Qənimət Zahid ölkədə jurnalistlərə qarşı fiziki zorakılıqdan danışıb və ən son belə zorakılığa bugünlərdə redaktor olduğu qəzetin əməkdaşı Seymur Həziyevin məruz qaldığını dedi. O, Seymur Həziyevin oğurlanaraq döyülməsi faktını buna qədər olan belə hadisələrin davamı kimi dəyərləndirib. Qənimət Sahib jurnalistlərə qarşı ayrı-ayrı vaxtlarda olan zorakılıqları xatırladı. Turan İnformasiya Agentliyinin direktoru Mehman Əliyev isə Seymur Həziyevin döyülməsi ilə bağlı Daxili İşlər Naziri ilə bir gün əvvəl keçirilən görüşə toxunub. Nazir bu gərginliyin artmasında maraqlı olan üçüncü tərəfin olduğunu bildirib. İstintaqın gedişində şəffaflığı təmin etmə məqsədi ilə Media Hüquqları İnstitutunun direktoru Rəşid Hacılı və Seymur Həziyevin vəkili istintaq qrupuna daxil edilib, deyə qeyd edən Mehman Əliyev zorakılığın mediaya təzyiq üsulu olduğunu bildirdi. Bununla yanaşı o mediaya məhkəmə qərarları, məhkəmə vasitəsilə təyin edilən cərimələr vasitəsilə də təzyiqlər olması vurğuladı. Habelə o hakimiyyətin reklam, yayım, çap sahəsində də media problemlər yaşatdığını yada salıb. Jurnalist Seymur Həziyev də özünə qarşı cinayəti indiyə qədər jurnalistikaya qarşı olan cinayətlərin tərkib hissəsi adlandırıb və o bu cinayətlərin törədilməsində birbaşa hüquq mühafizə orqanlarını ittiham edib. Demokrat Partiyasının sədri Sərdar Cəlaloğlu isə çıxışında vaxtı ilə belə cinayətlərə görə hüquq mühafizə orqanlarına cinayətkarların adlarını verdiklərini, amma cinayətlərinin üstünün açılmadığını deyib. AXCP sədri Əli Kərimli isə müstəqil mətbuatın dairəsinin məhdud olmasına baxmayaraq cəmiyyətdə həll edici sözə malik olmasını qeyd edib. Rəsmi Bakıya səslənən AXCP sədri başqa ölkələrdə belə cinayəti törədən icraçılar indi sifarişçilərin üzünə durur, deyə xəbərdarlıq etdi. Eyni məzmunlu çıxışla Milli Birlik Hərəkatının sədri Lalə Şövkət Hacıyeva da çıxış etdi.